Prezident İlham Əliyevə minnətdarlıq məktubları gəlməkdə davam edir. Əhalinin bütün təbəqələrindən prezidentə ünvanlanan məktublarda dövlət başçısına birmənalı dəstək ifadə olunur. Məktub yazıb təşəkkür edənlər sırasında ziyalıları, yaşlıları, gəncləri, tələbələri, məktəbliləri və əhalinin digər nümayəndələrini görmək mümkündür. Onların arasında ikinci sinif şagirdi Mələk Abdullayeva da var. Mələyin 7 yaşı var və deyir ki, prezidenti görməsə də onu qayğıkeş biri kimi tanıyır və gördüyü işlərə görə ona təşəkkür məktubu yazmaq qərarına gəlib. Yazdığı məktubu da elə olduğu kimi bizim üçün səsləndirdi. Yazmışdım ki, salam hörmətli cənab prezident İlham Əliyev. Sizə təşəkkür edirəm ki, millətimizi qorumaq üçün bütün tədbirləri görürsünüz. Biz uşaqlara da həmişə qayğı göstərirsiniz. Biz evdə qalsaq da təhsildən qalmamağımız gün hər gün şərait yaradırsınız. Buna görə də sizə öz təşəkkürümü bildirirəm. Mələk deyir ki, hələlik cəmi bir arzusu var. Bir arzum da var ki, prezidentin canını görmək. Bu bizim ən böyük boru xəttimiz. Yəni bunun üçün belə boru xəttləri bizdə çox az hallarda olur. Yeni yüksək təzyiqli magistral boru kəməri Ağdərə Sumqayıt layihəsi. Bu xətt təkcə Sumqayıt yaşma regionu üçün deyil, həm də Bakı şəhərinin etibarlı qaz təchizatı üçün alternativ sistem olacaq. Bu xəttin əsas məqsədi Sumqayıtın bilirsiniz ki, özündə, yəni qış aylarında problem olurdu sənaye məsələndə və əhalidə, yəni və bu xəttin əsas məqsədi Sumqayıtda nəinki bu günləri olan sənaye məsələlərinə və gələcəkdə nəzərdə tutulan sənaye məsələləri, hansı ki planlaşdırılan yaşma elektrik stansiyasıdır, metallurgiya kompleksidir, bunlara qazın verilməsi və bundan əlavə də gələcəkdə texnoparkda Sumqayıtın yəni sənaye məsələləri açılacaq. Bütün sənaye məsələn, demək olar ki, 100% tam tələbatı yerinə yetiriləcək bu xətt. Abşeron enerji balansını tam qazla təmin edəcək olan bu qaz xəttinin çəkilmə məqsədi təkcə Sumqayıt şəhərini qazla təmin etməklə yekunlaşmır, həm də ardını müsahibim davam etdirəcək. Xəttin məqsədi buradan biz bu xəttin vasitəsilə biz Bakıda şimal elektrik stansiyasında biz qaz xətti verə bilər, qazın. Əgər şimal elektrik stansiyasının xəttində hansı problem yararsa, bu ona alternativ bir xətt olur. İkinci tərəfdən biz biliriz ki, keçən illərdə praktikamızda oldu şimaldan, Rusiyadan qaz alınması. Biz bu xəttin vasitəsilə şimaldan alınan qaz xəttindən biz Mingəçevir elektrik stansiyasına da qaz ötürə biləcəyik. 60 kilometrlik və 1020 millimetr diametrlik bu qaz xəttinin inşasına 2019-cu ilin ikinci yarısında başlanıldı. Tikintisi 15 aya planlaşdırılsa da 6 aya yekunlaşaraq Mazdoq qazı Məmməd magistral boru xəttinə birləşdirildi. Layihəyə əsasən kəmərin 44-cü kilometrində tikintisi nəzərdə tutulan yaşma elektrik stansiyası və 60-cı kilometrində yeni metallurgiya üçün qol birləşmələri də quraşdırılıb. O mənim gözümdə Azərbaycan tarixinin ən dadlı yəhudi buterbrodu kimi qalıb. Öz təbirincə desəm, müsahibə verə bilməyən və abidəsi önündə hamını ehtiramla susturan adam Albert Agarunov. Qəhrəmanlar ölmür, amma qəhrəmanların doğulduğu tarix var. Onun doğulduğu tarix də yazdığı tarix qədər əzizdir. Tankın lüləsinə dirsəklənən, müharibənin sonuna kimi ön cəbhədə qalmağa düşünən qəhrəman. Albert Agarunovun abidəsi iş yerimin yaxınlığındadır. Hərdən mənə elə gəlir ki, Albert atəş əmrini gözləyir. Bu əmr verilən kimi qəhrəman qələbə atəşini açacaq. Doğum günü mübarək, yaşlaşan, daşlaşmayan qəhrəman. Azərbaycanın böyük mütəfəkkiri Əli bəy Hüseynzadənin qızı Feyzavər Altısar Turan dəfn edildi. Feyzavər xanım İstanbul Zincirli Quyu məzarlığında həyat yoldaşının yanında torpağa tapşırıldı.
COVID-19'a görə Türkiyədə 4 günlük küçəyə çıxmaq qadağasının tətbiq olunması səbəbindən vida mərasimi keçirilmədi. Feyzavər Alpsarın yaxını Nilufər Alparslan Sansoy Real TV açıqlamasında Feyzavər xanımın ölüm səbəbindən və onun son günlərindən danışdı. 5 yıldır Alzheimer hastasıydı. Deması vardı, yani hafıza kaybı vardı. Son birkaç yılında bizleri bile, çok yakınındakileri bile tanımıyordu artık, kimin kim olduğunu bilmiyordu. Son 3-4 aydır da ağızdan yiyemiyordu. İşte burundan besleniyordu, öyle diyeyim. Yanında işte iki hemşire, bir ev bakıcısı hanım vardı. Yani 3 kişi bakıyorlardı. Neden vefat etti? Yani aniden oldu diyelim. Dün son işte 3.30 civarında kötüleşip 4'te vefat etti. Veya 4.30'da vefat etti. Yanında hemşiresi vardı. Yani aklının başında olduğu dönemde arşivlerini şey yaptı, Azerbaycan hükümetine ve İzmir Ege Üniversitesi'ydi yanılmıyorsam, arşivlerini ona bırakmıştı. Bu konu, kendisi de bir Azeri, o beyefendi. Onlara yardımcı ol, babası hakkında çok araştırmalar yapan, makaleler yazan bir beydi. Ona bıraktı bir kısmını, bir kısmını da işte müzeye bağışladı. Onu eminim yolcu etmek isteyen çok insan vardı ama izin alma problemi nedeniyle, ulaşım problemi nedeniyle katılamadılar. Yani onu net bir şekilde bana ifade ettiler. 2017-ci ildə Feyzavər xanım tərəfindən Əli bəy Hüseynzadəyə aid 37 təsviri sənət əsəri, 48 fotoşəkil, 53 şəxsi əşya, 22 orden, medal və nişanlar, eləcə də ipək üzərində çap olunmuş Həyat qəzeti Azərbaycan hökumətinə hədiyyə olunub. Əsərlər hazırda Azərbaycan İstiqlal Müzeyində sərgilənir. Onun bu arzusunun gerçəkləşməsinə kömək edən əməkdar rəssam Teymur Rızayev xatirələrini Real TV ilə bölüşdü. Feyzavər Hanım'la tanışmamızın ilk görüşmemiz Feyzavər Hanım'ın Taksim'de Beyoğlu'nda bir galeride sergisi açılmıştı. O sergiye davet etmişti. Tabii ki ben o sergiye gittim, resim sergisinde Şahmaran temasını işlemişti. Ve gittim orada, elbette ki benim için büyük heyecan idi ki Əli bəy Hüseynzadənin kızıyla karşılaştım. Ve orada çok yakından tanış olduk, dost olduk ve evlerine davet etti. Biz İbrahim doktorla beraber bir gün işte Feyzavər Hanım'ı ziyarete gittik. Ve o ziyaret neticesinde tabii çok geniş konular ele alındı. Söhbet eledik, geçmişten bir hayli hatırelerini anlattı. Ondan sonra söhbet açıldı evdeki şahsi Əli bəy Hüseynzadənin şahsi eşyaları illərdir evi süslüyür, burada evdə durur və bizə çox Azərbaycandan insanlar gəlirlər, millət vəkilləri gəlirdi, bilinən şəxslər gəlirdi. Hər səfərində də deyirdim ki, yəni Feyzavər xanım dilindən söyləyirəm, deyirdim ki, bəs bunları mənim başıma bir iş gəlirsə bunlar burada yox olub gedər, bunları Azərbaycana göndərmək istəyirəm. Sonra Bakıda bizim Mədəniyyət Naziri Cənab Əlpəs Qarayevlə görüşdüm. O görüşmə əsnasında bu məsələni açdım. Dedim ki, bəs Əlbəy Hüseynzadənin qızı atasının bütün şəxsi əşyalarını Azərbaycana hədiyyə etmək istəyir. Amma bir türlü illərdir bunu həyata keçirə bilmir. Bir ay sonra bir də baxdım ki, Ankara'dan Büyükelçilik'ten aradılar ki bəs bu mesele ile alakadar Əli bəy Hüseynzadənin şahsi eşyalarının Azerbaycan'a gitmesiyle alakadar sizinle kontakta girmemiz lazım. Elbette ki buyurun ne gerekirse elimden geleni yardımcı olurum ve elbette ki bu proses başladı. Elbette ki bir Azerbaycanlı olarak atasının eşyalarının Azerbaycan'a ait olduğunu, Azerbaycan'ın
tarihinde kalması gerektiğini, onu defalarca vurgulayarak elbette bu konuda İbrahim Doktor'un da çok büyük katkıları olmuştur. Əli bəy Hüseynzadənin varisi olan Feyzavər xanım Azərbaycan Prezidenti İlham Əliyevin 2018-ci il 17 mart tarixli sərəncamına əsasən Dostluq Ordeni ölkə başçısının digər sərəncamı ilə Azərbaycan Xalq Cümhuriyyətinin yaradılmasının 100 illiyi münasibəti ilə Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi yubiley medalı ilə təltif olunub. Qeyd edək ki, Azərbaycanın İstanbuldakı baş konsulu Məsim Hacıyev və baş konsulluğun digər əməkdaşları da dəfində iştirak etdilər.